Mingəçevir Asan Xidmət Mərkəzi Mingəçevir şəhərlə yanaşı Ağdaş və Yevlax rayonlarında qeydiyyatda olan ümumilikdə 400 minə yaxın vətəndaşa xidmət göstərməyə başlayıb. Dünən Asan Xidmət Mərkəzinin ilk iş günündə 600-ə yaxın vətəndaş müraciəti qeydə alınıb. Bugün isə günün birinci yarısında artıq 400-ə yaxın vətəndaş müraciəti qeydə alınmışdır. Bildiyiniz kimi, Asan Həyat Kompleksi özündə Asan Xidmət Mərkəzi ilə yanaşı, həmçinin digər ictimai yaşayış obyektlərində istifadəyə verilməsi nəzərdə tutulub. Yəni, belə ki, bu kompleks çərçivəsində Asan Xidmət Mərkəzində Gülərüz operativ xidmətlə yanaşı, vətəndaşlar burada yaradılmış əyləncə və istirahat imkanlarından da yararlana bilir. Yəni, burada kinoklub, kafe, Asan Peşə Təhsil Mərkəzi də artıq istifadəyə verilmişdir.